Ay aman evim yandı deyib xərcləri dərd etmə. Çünki yuvan var. Yanğın baş verə bilər, olur. Vacib olan odur ki, sonra nə edəcəksən? Yanğın baş verəndə vəlvələyə düşməyə əvəzinə sadəcə yaxşı ki, yuvam var demək kifayətdir. Yuvam ev sığortası bu kimi hallarda evinin bərpası üçün təmir xərclərini qarşılayaraq sənə maddi və mənəvi dəstək olacaq. Bax elə bu yerdə yuvamın göz muncuğu və nal paketləri yanğın və digər risklərə qarşı ideal seçimdir. Göz muncuğu paketi ilə ayda sadəcə 8 manatlıq ödənişlə 25 min manat, ayda 12 manatlıq ödənişlə isə 50 min manatlıq sığorta dəstəyi alacaqsan. Amma əgər evin bahalı təmirlə seçilirsə və sən daha geniş sığorta dəstəyi almaq istəyirsənsə, nal paketi 50 min, 100 min və ya 200 min manat məbləğində sənə sığorta dəstəyi vəd edir. Aylıq ödənişləri isə 19, 30 və ya 55 manat ola bilər. İllik də ödəyə bilərsən. Bu zaman sən yalnız 10 ayın ödənişini edəcəksən. Qalan 2 ayı yuvam sənə hədiyyə edəcək. Özün bax, qərara gəl. Sənin seçimindən asılıdır. Yuvam evini, rahatlığını və gələcəyini sığortalamağın ən etibarlı yoludur. Hə, bu arada onu da qeyd edim ki, yuvamın arxasında ölkənin adlı sanlı Paşa sığorta şirkəti durur.